Azərbaycan hakimiyyəti siyasi miqrantlarla bağlı prosesləri çox detallı şəkildə izləyir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquq müdafiəçisi Elçin Abdullayev deyib. Hüquq müdafiəçisi Almanya dövlətində isə bu proses zamanı heç kimin xəbər tutmadığı təəssüratının yarandığını bildirib. Əslində isə bunun tam əksinin baş verdiyini deyən Elçin Abdullayev onu da əlavə edib ki, Azərbaycan hakimiyyətinin son deportasiyalardan sonra həyata keçirdikləri həbs dövlətlə arasında skandala səbəb olacaq. Qaldı məsələlərə. İndi maraqlı bir hissə bir şeydir. Belə ki, indi Malik Rzayev və Rzazadə üzrüstən mütəllim oruc məsələsi. Almanlar ənənəvi siyasi oturum üçün müraciət edənlərə sual verilir. Bugünə qədər məsələn, çox bu proseslər o qədər dəqiq həssaslıqla gedir ki, və sizə inandırım ki, tam məsuliyyətlə deyirəm, Azərbaycan hökuməti bütün prosesləri siyasi, xüsusən miqrantların siyasi miqrantlarla prosesi bütün detalları ilə izləyir və hansı proses necə gedir və necə onun qarşısını almaq lazımdır, hamısını bilir. Xüsusə bir maraqlı, əgər bir hökumət, bizim hökumət ki, bu Almanya hökumətinin siyasi vərə qərar verən parlamentinin üzvlərini satın alırsa, demək, miqrasiya idarəsi də onun üçün önəmli bir yerdir və hansısa bir formada oradan informasiya alır və prosesləri izləyir və nəzarət edir. Və almanlar hətta özləri elə bilir ki, bu prosesləri o qədər şey aparırlar ki, Azərbaycan hökumətinin məlumatı yoxdur. Məsələn, sizə bir siyasi proseslərlə bağlı, indi Malik bəyinlə, Mütəllim bəyin prosesinə gəlməmişdən qabaq, bu maraqlı hadisə deyil, proseduru deyil. Demək, adam siyasi aktivistdir, sənədlərini təqdim edir. Bu prosesi necə yoxlayırlar? Bu prosesi yoxlamaq üçün məhkəmə ya hansı ki miqrasiya idarəsi həmin şəxslə bağlı məlumatları Xarici İşlər Nazirliyinə göndərir. Və Xarici İşlər Nazirliyi də həmin sənədləri Azərbaycan səfirliyinə göndərir ki, bu şəxsin kimliyini müəyyən eləsin ki, bu şəxs siyasi aktivdir, bunun riski var, niyə riski yoxdur, tutula bilər, tutma. Və həmin səfirlik bu prosesləri araşdırmaq üçün azərbaycanlı vəkillərə və hüquq müdafiəçilərinə verir ki, bunu araşdırın ki, bunun riski var, bu adamların nə qədər riski var, onunla bağlı rəy yazırlar. Təbii ki, bu insanların kimliyi həm də Azərbaycan hökumətinə məlumdur. Yəni, bunlar Azərbaycan hökuməti bilir ki, bu məsələlər nə dərəcədə necə gedir və kimlər bunu edir. Yəni, onların hamısının bütün bu proses haqqında Azərbaycan hökuməti məlumdur. Hətta o şəxslər kimlərdir, onları da məni. Biz onları bilməsək də onlar bilir. Dövlət təhlükəsiz orqanları da bilir, hüquq mühafizə orqanları da bilir, hamısı da bilir. Amma Alman hökumətində bir təəssürat var ki, heç kimin bundan xəbəri yox. Malik Rzayev Mütəllim Orucov prosesinə qədər, yəqin ki, bu adamlar haqqında da həmən o bizim tanıdıqlarımız, siyasi məhbusların vəkilləri olmuş adamlar da var onların içində. Hansı ki, gecə-gündüz demokratiya və insan haqları ilə bağlı Azərbaycanda car çəkən adamlar bu Malik və Mütəllim Oruc vaxtında məlumat vermişdi ki, bu adamlar geriyə qayıtsa, bu adamlar həbs olunmayacaqlar. Yəni, Azərbaycan hökuməti də bu prinsiplərinə sadiq qalmadı, o adamları da pis vəziyyətdə qoydu və Alman hökuməti ilə aralarında razılaşdırılmış prinsipləri də pozdu. Məsələn, Alman hökuməti bura deportasiya etmək istədiyi adamları siyasını təqdim edir. Və razılaşdırılır ki, və bu adamlar həbs olunmayacaq. Malik bəy və Mütəllim bəy necə həbs olundu? Həmən dəqiqə həbs olunmadı, amma hökumət ona qarşı aktiv olan, ona qarşı, o hakimiyyətə qarşı diktatura, korrupsiya, rüşvət xaricdə olub fikir səsləndirən adamı cəzalandırmalı idi. Amma həmən an eləmədi, izi itirmək üçün bir müddət sonra elədi bu prosesləri. Faqi ilə bağladığı sazişə hörmətsizlik elədi. Yəni, bunu biraz belə deyək də, ağlı şəkildə həyata keçirmədi bu işinlərinin şəxsi ilə bağlı və bu həbs Azərbaycan hökumətinin nə qədər güclü diktatura rejimi olsa da, nə qədər güclü hakimiyyət güclü olsa, kifayət qədər beynəlxalq skandala səbəb olacaq. Xatırlayırsa, Əfqan muxtarlığını oğurlayan hakimiyyət onu cəza çəkmə müəssisəsindən Almaniyaya yola salmağa məcbur.